Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə Xalqlar Dostluğu metrosuna 1 dəqiqəlik məsafədə yerləşən 17 mərtəbəli binanın 4-cü mərtəbəsindən, yəni Sokarın binası adlandırılan, Sokarın binaları adlandırılan yerdən 2 otaq qanuni mənzil təqdim eləyəcəm. Bura mənzilin zalıdır. Pəncərlər plastikdir. İstilik sistemi mərkəzidir. Giriş hissəsi ortadandır. Gördüyünüz kimi. Bura mənzilin giriş hissəsidir. İşıq sistemi dəyişilib. Bura mənzilin ayaq yolusudur. Bura mənzilin yataq otağıdır. Gördüyünüz kimi çox sakit ərazidə yerləşir. İstilik sistemi mərkəzidir. Çox super istilik olur bunların. Burada bir belə bir balkonu var. Geniş balkonu var. Bura mənzilin mətbəxidir. Görürsünüz, yəni 76.2 kvadratlı ümumi sahəsi. Burada hər şey içdən içə hesablanır. Buradan da həmənki balkona xod var, yolu var. Bura mənzilin hamamıdır. Gördüyünüz kimi geniş hamamı var. Qiymət çox münasibdir. Kupçalı mənzildir.